يا رب العالمين يا رب العالمين يا الرحمن الرحيم وصلى الله على محمد وآله الطاهرين أعوذ بالله من الشيطان الرجيم وإذا أردنا أن نهلك قرية أمرنا مترفيها ففسقوا فيها فهك عليها القول فدمرناها تدميرا Allahumutal bu ayədə qomular, cəmiyyətlər bir qrup necə hələç olur onu izah edir. Qur'an və iza aradna vaqti biz istədux anuh an leca qaryatan bir şəhəri hələç diaq aradına aparaq. Əvvəlan Allahu Mütâl vaxtı istədi. Bunun mənası budur ki, Allahu Mütâl bir gün güllü istəyər, hələ çəlsin, bir gün abaddıq istəyər. Allahu Mütâlın minnətuhu ibtidâun. Səhifə Sadiyədə belə bir ibarət var: "Minnətu ç ibtidâun". Allahın naiməti ibtidai idi. Yəni əvvəl Allah nemət verər, heç vaxt əvvəl Allah hala çələməz. Heç vaxt əvvəl Allah azdırmaz, aradan aparmaz. Allahın ilç nemət vermə xasiyyətidir. İbtida mennətü ç ibtida. Bu bir məsələ. Məsələ ikinci budur ki, Allah bir neməti insanın əlindən almaz. Məcər özü qaytarır. İnəllahi la yəğyiru bi gəumin hattə yəğyiru ma bi anfusih. Vaxtı özü qaytərmədi, o nemət özünün əlində qalar. Minnə təçə ibtidaun ilc sən Allah nemət verəsən. İkinci qanun da budur ki, neməti alımdan almasan, məcər mən özüm qaytaram sənə verəm. Yaxşı. Bu içki məsələ əsasında bu inşallahümtal bu ayədə bürür iza aradna an nuhle çəgriyatan vaxt istədü bir şəhəri halaçlıya xənü yəni, şəhərüzi halaçulmax vəziyyətinə yetişdi o şəhərüzi bir halətə çatdı ki o halətdə aradan getməlidir çün özləri dəyişilməsələr Allahçı bulara dəşməzdə sistemi buların halaçılmaları beləncidir əmər na motrefiha biz bu şəhərin motreflərinə dastur verərox motref yəni rifahda yaşayan yəni fəravanlıqda yaşayan nazı nə'mət içində olan Elə nazo nemətdə ki, daha e, heç nə xiyalına, heç nə vəcinə gəlməyə. Buna deyirlər mutrəf. Bir dərdi hiss eləmiən nazo nemətdə yaşayanlara deyirlər mutrəf. Bəzi mal və imcanlı adamlar var. Bular cəmiyyətlərinə də əl tutanlar, cəmiyyətlərinə də çömək edərlər. Bular misli Xədiçə Kubra adıllar, misli Ə, Süleyman peygamberlər əmləlləri var idi, mal varlıqları idi. Laçın bu mallarla insanlara xidmət edidilər, dinə xidmət edidilər. Amma bir sıra insanlar var, malları olar, nazı nemət içində yaşayırlar və bu nazı nemət də bilələrini toğyana, bilələrini unutmağa başqalarını qəflətə aparar. O nazı nemətçi insana qəflətə aparar ona deyirlər motref. Puruviz istəsox bir qəumi halaqəli ax yolu burdan başlanar. Yəni bir qom halaqul maqayitşmaq bu sistemi vardı. Amernamutrafiya biz onların nazı nemətdə yaşayanlarını əmr elərux fafasagufiya bunlar da bu şəhərdə fasikliq eləyəllər. Bu şəhərdə e, müxtəlif günahlar, müxtəlif zülmlər, fiskilər eləyəllər. Yaxşı. Allahu Taala nəyə əmr eliyər, bular nəyə fısk eliyərlər. Bir təfsir budur ki, Allah əmr eliyərə itaaətə, fəsəg ufiha. Bular da itaaət əvəzinə fasiqlik eliyərlər. Allahın sözünə baxmaq əvəzinə Allaha mukhalifət eliyərlər. Mutref mukhalifət elir və fahaq alayhalakuld. Biz bu qovma azabə möhkəmlədir o. Həqqə o yerdəşdən ərcə Allahutaal əzab dəha konkret gətirir. Bəzi insanlar var. Əzaba layiqdilər. Amma həqqə deyillər. Həqqə yəni layiqlikdən əlavə konkret də əzab olaraq gəlir. İnsan mümkündür şəfaətə düşə, mümkündür yalvarışa düşə, tövbəyə düşə, hələ bağlanmıya qapısı. Vəl o günah eliyibdi günah eləməyin mənası budur ki, Allah elə fauri azab göndərə biləsində. Bəzən insan günah eləyər, amma Allah biləsini biyaz mühlet verər. Bu mühletçi verər hələ fəhqqə deyə. Amma mühlet də gutula, tövbə mühlet də gutula, şəfaət imçanında gutula, əfv imçanında gutula. Onda Allahutaala bular fəhqqə əleyhəl qul. Daha qətiləşdi konkret läştə ona qol yəni əzab. Onda fədəmmər nəha tədmira. Onda pax halaçlır demərə yəni çöçündən halaçlımaq. Çöçündən bu şəhəri, bu qəumu halaçlır və bu qəumdən heç əsər əlamət qalmaz. Bir nüktə burda qaranlıqdır. O da budur ki, Allahu Taala ç bürür mutraf lər fasik olanlar Amma nəticəçi aləre şəhərə halaçdırə. Bütün insanlar o şəhərdə istərsə mutlaf ola, istərsə mutref olmiyan. Yəni fəqat nazə neymətdə yaşayanları orada halaçlamir. Bu nə üçündü? Allah mutalçi özü içəyə əvvəl buyurdu: "Lətzi rə vəzirətun vəzra uxra. Heç kim başqasının gücünü götürməz." Yəni o nazə neymətdə yaşanının günahı onun Allah'ına muhalifəti nə əlaqəldir o biz insanlar o şəhərdə yaşayıdılar niyə Allah mutalbu olur faddan marna ha kül bu şəhərə aradan apar ruh cavab budur ki bayəsdir desin ki vaxtı bir şəhərdə orada sistem mutraf lərin sistemi oldu Naz və nemətdə yaşayanlar o şəhərdə ağalıq elədilər. Kapitalizm nizamı çimin bir zət quruldu. Çünki orada naz və nemətdə yaşayan insan əvvəldə obyislərdə təbə edir bu sistemə. Bu sistem vaxtı xarab oldu. Bu sistemin xarablığı nişanəsi budur ki, naz və nemətdə yaşayanlar rəsmen müxalifət eliyəbədilər, aşkarcajs nümxalifət eliyəbədilər, heç kimdən olara əniyə bilmir, dəyişsin, onlara təsir göstərsin. Bu hər çi tərəfdən də zayil xvar. Təkcə bu dərcə nazı nemətdə yaşayanlar bunlar fasik olublar. O adamlar da çox şəhərdə yaşayıdılar və saçıtdilər, ya təbəddilər, bunlar da o sistemin içində xarab olublar. Pas Burda nazənəmat sistemi. İndi bir sıra insanlar çatıblar, bir sıra insanlar da əl atırlar, çatsınlar nazənəmatə. Maddətçilik. Bu içə insan dünya rifahına yetsin, amal bu olubdi. O şəhərdə ç amal buldu ç dünya rifahına yetişsin, nişanəsi budur ç o şəhərdə mutriflər haçı məlallar, mutriflər qabaqda gedən olarlar. Vaxtı mutrif qabaqda gedən oldu. Ondan sonra daha e, bu şəhərdə o birsilər də tabe edilər. Tabe edilər yəni amallar ilə onlara çatmaqdır, o səviyyəyə çatmaqdır. Bu da canatir ilə 10.000 olsun. İndi 10.000-də tabe dönə. Bu şəhərin hamısı mərzdə. Təkcə o naz neymətçilər mərz deyillər. Onun əlində var, onun göl var idi çimir, bunun göl yox idi. Amma bu da onun fikrindədir. Bu da onun taidir. يا رب العالمين، يا رب العالمين، يا رب العالمين، العالمي يا رب العالمين، يا رب العالمين görə sūre A'rafda vardı çi e, qiyamət günü Allahutaala e, belənsi bir söz deyənlər təbiələr. Deyil rəbbənə inna atəna sadatna. Bizim günahımız bu idi ki, böyüklərimizin sözünə baxdıq və kubəra ana onlar çi bizə hakim idilər, biz onlara tabe olduq. Fa'zallu nasbila. Onlar bizi yoldan çıxatdılar. Baş onlara iki qət əzab göndər Allah. Bizim əzabımızı da onlara ver. Bizim günahımızı da onlara ver. Çün onlar bizi aldatdılar. E, Allahu Taala buyurdu: "Lekollen ze'fun." Hamusunun burda iki qət əzabı vardı. Burda bir nazı nemətdə yaşamaq var. Bir nazı nemətdə yaşamağı üstünlük vermək var, qabağa salmaq var. Bir budur ki, O nazu nemətdə fasiqlik eləyir. Bu birisi də nazu nemətdə yaşayanı qabağa salır. Başqasını qabağa salmır. Fəzilət əsasında qabağa düşülmür. Bu pul əsasında, mal əsasında dünyası kimin çoxdur, onu qabağa salırlar. Bu cəmiyyət xəstə cəmiyyətdir. Xəstəlik fəqət onda deyil ki, o varı vardı. Bunda dadacı varlılıq fikrindədir. O iç insanı xəstə eliyər fikridir. Fəqət amalda fikrində də insan bəzən xəstə olar. Nəcür fikrində xəstə olar? Budur da nazı nemət axtarır. Fikri elə hamandan birdir. Təkcə bunun gölü yoxdur, onun gölü vardı. Baş 20 ray insanlar mal varlardı bir sirandansa malpərəstlər. Malpərəslik bundan cənistdir. Çünki malı ola yamalı olmıya. O cəmiyyətçi malparəst idi, o cəmiyyətçi nazı nəğmətparəst idi. Daha o cəmiyyət e, hala çular, istərsə nazı nəğmətli ola, istərsə nazı nəğmətli olmuyan. Ona görə bir sıra rivayətlər də vardı ki, e, iki mələkçi, iki fərishtəni Allahu Taala məmur eləmişdi bir şəhərə e, bəla göndərmişlər. Bunlar şəhərə giridirlər, görürlər o şəhərdə e, o abidə yaşirə bir abid də şəhərdə vardı. Allahu Taala buyururlar ki, bari laha hamısını helaç elə ya hətta o abid də təəccüblidilər ki, Allahu Taala niyə bu şəhərin hamısına dəstur buyurub ki, bunu bəla göndərsin. Abidə öz nəzərlərində istisna qalmalı idi. Buçu bu ki, ibadət dire fərdi baxımdan ibadat eləyir, lakin indiyəzən ləmiyə təğəyyür və səhulullah. Heç vaq üzü Allah cünə dəyişilməyibdi. Narahatçılıq nisbət bu buların nə yaşayışlarının keyfiyyətində bunda görünməyibdi. Heç reaksiya obsislərə görünməyibdi. Bu da onların tayid fikridə. Bu bu istiqamətdə də, o istiqamətdə də adam fikri cəhətdən ikisi yaxındılar bir-birinə. Pəs nöqtə bu oldu ki, bu ayət ç burur, mütref fasiq olur, laçın qovma bələcədir, bir qrup fasiq olur, yaçın hamıya bələcədir, çün hamı-haman xəstəliqdə çardə, bir qrup əmələn çatıpdı naz və nemətdə də obizdə axtarır elə, çün onu qabağa vermə ilə bunun nişanəsidir. Onu hakim seçmə ilə, onu e, deputat seçmə ilə, onu özünə böyük seçmə ilə vaxtı seçcilər gəlir, hamanı seçir. Vaxtı gaboga salmaq, böyük seçmək gəlir, hamanı seçir. Bəs bunun da fətri hamandır. O naz ölmətdədir, bu da istiyi çaxsın. Ona görə bu, o ikisi də eynidir. Buru çəpəsiz cəhans göm farslığa düşə. Ondan sonra biz bəla göndər. Burur bu söz vermə səthində dəyi belə də eş faqat qanundu yazmışuq keçmişə müraciət edəyin kəm əhləc naminal gurun minbəd nuhən nə qədər əsrlərdə cəmiyyətləri biz halaçnə məş gurun iki mənası vardı bir mənası gurun yəni əsrlər bir də cəmiyyətləri ki bir əsrdə yaşayırlar Nə qədər cəmiyyətlər iç biyərsə əsrdə yaşayıdılar. Nə qədər nəslilər. Biz hala çelmüşuq. Membad Nuhə, Nuhdan sonra gey tarixə bax, tarixə baxsın. Görəsən ki Nuhdan sonra biz nə qədər belənti bir balalara insanları salmışuq, çunçu cəmiyyətləri haman vəziyyətə düşüblər. Niyə Nuh ha dedi? Nuhdan sonraya, Nuhdan əvvəl çun gedib baxanmazdılar insan. Çün ondan əvvəl tarix məsələsi aydın deyil. E, Allahu mutal burada istəyir insanları binə e, tarixi də araşdırmaya, binə cədib arxeoloji elmi də araşdırmaya təşviq eləsin, həvəsləndirsin. Bu da Nuh tarixindən bu yana bu şey çərçəc tapar, həqiqət tapar. Ona görə buna işarə eləyir. Çün o tarix Nuh tarixindən bu yana aydındır. 2-ci məsələ budur ki, nöqtən əvvəl cəmiyyət çox e, basit cəmiyyəti idi. Orda daha bir qom sistemində bir mürəkkəb formada insanlar cəmiyyət təşkil verəyələr, bir şəhər təşkil verərlər, şəhər əlaqələri ola, ölçə əlaqələri ola, belə bir şey yox idi. Nöqtən əvvəl insanlar sadə ibtidai yaşayışları var idi. Ona görə orada bu cür qom məsələsi bu mənaıya mətrəh dəyidir. Ona görə Allahu Taala Nuhundan suriyə işarə edir. Buruci və kəfa birrəbə çəb bə zunub ibadəhi xəbirm bəsira. Bu ki hər qom fasik olsa, ki mutrafından başlanar vaxtı nişane-i ogumun vasıqlığı budur ki, nazı nemətdə yaşayanlar qafil insanlar olarlar o qolma başçı o qolma böyük və o bizlər də təbə olarlar. Burur bu məsələçi ki, çim hansı zəmiyyət fiskofdur düşsə biz əzab göndəriruq, bu cizlədənmaz bizə. Başqasına sən eləyə biləsən məhkəmədə cizlədəsən günahı və و بلیم میه اما کفا به رب بچه یعنی کفا رب بک کفا رب بچه یعنی سنون رب و کفایت کفایت دنده سنون رب نه نیا کفایت دنده بوی چه خبیرن بسیرن به زنوب عبادهی به زنوب عبادهی خبیرن بسیرن است تو از, از بندلرنین جناحلارنا خبیر دی و بسیرت دی günahların niyyətini də görür, içərisini də görür, xırdalıqlarını da görür. Günah xırda da olsa Allah görür, içərədən nə niyyət də olsa onu da görür. Basir və Khabirdir. Və Allah mutal eləmə olmaz. Allatmaqçı biz fesku furur edəməyik. Bu da bir bəhsdir ki, pax Allah mutal insanları mümkündür dünyada da reaksiya görürsə də, reaksiyası bu cür olar ki, o cəmiyyət fasik olsa bəla gündürət. Cəmiyyətin fasiqliyi də buradan başlanar ki, orada nazı nemətdə yaşayanlar, qabaqız qabağa gedənlər, qabaqda gedənlər onlar ola. Yəni bu pislər də onları qabağa sadalar. Onda bu cəmiyyət hamısı fasiqdir. Bu cəmiyyət hamısı layiqdir əzabə. Sora burucü mankan guridul ajla. Bizra qanunlar var ki, qanunları biz Yərarə Qurandan mübahisə eləyə və Quranın nəzəri müqanunlarda çıxardığı. Cəfirlərin şükür əməlləri vardı. Bir əməli kafirlərin budur ki, ibadət işlər görürlər. Puto parastəçəlilər, ondan sonra bota nəzr qurbanə kəsidlər. Bir əməlləri budur. Cəfirlərin digər əməlləri budur ki, Texnologiya öyrəniblər sənət texnologiyası əsasında e, bunlar bir sıra işlər görürlər, açincilik elirlər, yeni sənət mexanizm maşınları ilə və s. E, bəs bir ibadat əməlləri var, bir ikincisi bunların dünya amelləri var, dünya elmləri ilə. Bu içi ibadat əməlləri var, kəfərin ibadat əməlləri Quran dey kəsarab. Bunlar xərabtə ah, eş nə yoxdur. Uzaqdan su görsənir və su yoxdur. Kafirin ibadat əməlləri boşdur. Amma dünyada çə əməlləri, çi dünyada sistemlə işləyüblər. Allahu Taala bu ayədə istəyir o sahəyə işarələsin və belə bir dəre mənalı ayət inşallah jalən-jaləsə. Assalamu aleykum və rahmetullah və bərəkətun. Ya Rabbel alamin يا رب العالمين